Hər xalqın tarixində dönüş nöqtəsi olur, onun sonrakı taleyini müəyyənləşdirən dönüş nöqtəsi. 27 il əvvəl Azərbaycan xalqı da yarım əsrdən artıq davam edən əsrli həyatına bir nöqtə qoydu və başlığı azadlıq olan yeni səhifə yazdı. Qanı ilə, canı ilə. Kimi həmin günün şəhidi oldu, kimi şahidi. İndi 20 yanvar günü yaşananları elə həmin hadisələrin şahidi olan Hikmət Əmiraslanovun dilindən dinləyəcək. 20 yanvar səhəri şəhid düşən Valeri Bogdanovu xatırlayacaq. Gəncənin Şah İsmail Xətai prospektində bir abidə var. Üzərində bağrı dəlinmiş bir qəlb. Bu qəlbə həkk olunan simalar 27 il əvvəl səslənən fəryadın səssiz şahidləridir. Baxırıq və 90-cı ilin soyuq qış günündə baş vermiş o hadisə tarixin tozlu səhifələrindən ayrılaraq yenidən gözlər önündə canlanır. Düzdür, tarixin tozlu səhifələri deyirəm, amma Azərbaycan xalqının əzmi, boyun əyməzliyi, vətən sevgisi və azadlıq eşqi ilə yazdığı heç bir səhifə tozlu deyil. Heç vaxt yaddan çıxmır, unudulmur, unutdurulmur. Əksəriyyət 90-cı ilin 19-20 yanvar tarixlərində baş verənləri bu faciənin ildönüm ərəfəsində xatırlayır. Lakin bəziləri üçün həmin günlərdə yaşananlar, Azərbaycan xalqına yaşadılanlar illər əvvəl yox, dünən baş vermiş kimi təzədir. Belə insanlardan biri də Hikmət Əmiraslanovdur. Sovet dövlətinin tərkibində yaşayıb, belə bir iddia ilə çıxış eləmək az, yəni hər xalqa nəsib olmayıbdır. O, bizim xalqın böyüklüyüdür, o böyük ürəyi idi. Sovet imperiyası da son anda, yəni can verməkdə olan bir yırtıcıya bənzər idi, mən belə deyərəm. O səbəbdən də əhalini qırdı. Bəli, 70 ilin dırnaqarası böyük qardaşı kiçik qardaşının üstünə zirehli texnika yeridir. Onu öz qanında boğmaq üçün Edirdə. Amansızcasına tankların üstündən avtomatla atəş atırdılar, binaların üstündən atırdılar. Yəni, mən olduğum yer Salyan kazarması deyilən bir yer idi. Onun qarşısında biz, belə deyək də, indi öz cavan ağlımızla, öz fikrimizlə güya blokada qurmuşduq ki, yəni o kazarmanın içində də ordu var idi ki, güya onlar çıxmasın. Amma elə olmadı, heç kazarmanın içindən yox, şəhərin qıraqlarından, baş şəhərinin ətrafından qıra-qıra mərkəzinə yaxınlaşdılar. Və beləliklə, 1990-cı ilin 20 yanvar günü Azərbaycan xalqının tarixinə və yaddaşına qanlı hərflərlə dəhşətli hadisələrin yaşandığı gün kimi yazılır. Həmin gecə və sonrakı günlərdə Bakı və ətraf rayonlarda ümumilikdə 146 nəfər öldürülür ki, onlar arasında Gəncə sakini Valeri Bogdanov da olur. İndi həmin gün yaşananları onun anası xatırlayır və hər nə qədər çətin olsa da bizimlə bölüşür. Həmin vaxt oğlum Milli Təhlükəsizlik orqanlarında çalışırdı. Gecə iki iş yoldaşı və bir sürücü ilə şəhəri yoxlamağa çıxıblarmış. Tiblisi prospekti ilə İnqilab küçəsinin kəsişməsində onların olduğu avtomobil atəşə tutulur. İş yoldaşlarından biri vurulur və oğlumun üstünə yıxılır. Ondan bir neçə saniyə sonra Valeri də vurulur. Там и моего сына, но он был раненый. 8-ə 15 dəqiqə işləmiş Tiblisi prospekti ilə İnqilab küçəsinin kəsişməsində atəşə tutulan avtomobildə güllə yarası alanları xəstəxanaya gətirirlər. Valeri Bogdanov burada 342-ci yaralı kimi qeydiyyata alınır. Əməliyyat olunur, lakin... Oğlumun həyatını xilas eləyə bilmədilər. İndi Bakıda Şəhidlər Xiyabanında onun adına lövhə var. Amma oğlumu burada, Gəncədə dəfn eləmişik. Həmin il dəhşətli bir il idi. 27 il keçib, amma mənə elə gəlir ki, hər şey dünən olub. Mən bir ana kimi həmin hadisələrin bir daha təkrarlanmasını heç vaxt istəmərəm. Valeri Bogdanov ömrünün 31-ci qışında həyata gözlərini yumdu. Həmin gecə qurban edilənlər arasında ondan cavanı da vardı, yaşlısı da. Lakin hamısının istəyi biridir, azad ölkədə yaşamaq. Hər zülmət gecənin bir gündüzü var. Həmin gecə Azərbaycan xalqının yaşadığı ən zülmət gecələrdən biri idi və bitdi. İndi biz həmin gecənin gündüzünü yaşayırıq. Aldığımız hər nəfəsdə həmin gecə qurban edilənlərin nəfəsini hiss edərək. Gülnar Fazilqızı, Pərvin Xudatoğlu, Elçin Rəhimoğlu, Gəncə.